Hacı, uşaqlarımız şkola geçsə, uruslaşar. Dindən uzaqlaşıb, başlarına urus şapkası koyarlar. Onda cemaat bize ne diye? Hacı, Kəbli Müslim düz deyir. Heç kəs bu iş üçün torpağını satmaz. Mənim artıq Mərdəkanda torpağım var. Amma siz əvvəlcə bir çayınız için sonra söhbət edək. Necə çaydır? Yaxşıdır. Qəşəng. Özəldir. Gözəl çaydır. Qəşəng. Kəbli, bax, bu fincanı Firənc ustasını çəldib. Üstünə də öz naxışlarını çəkib. İndi sən bu fincandan çay içməklə Firənc oldun? Hə? Yox. Bax, sözümün canı budur ki, Kəbli, papağın ayrı olmağının bir eybi yoxdur. Əsas papağın altındakı başda ağıl, düşüncə olsun. Qoy uşaqlar oxusun. Dil, hesab, nəbatat elmi öyrənsinlər. Bunun nəyi pisdir axı?